Salam kanalımın izleyicilerim, bugün Aminə Babayeva. Mən sizə dərsimi təqdim edirəm. Öncədən deyim ki, izlədiyinizə görə video dərslərimizə təşəkkür edirəm. Əgər video roliklərimizin tez-tez gəlməsini istəyirsinizsə, yəni gün aşırı gəlməsini istəyirsinizsə, lütfən kanalımıza abunə olun. Bu günləri isə indi mən sizə yeni bir mahnını fortepiano təqdim edəcəm sadə akordlarla. Baxın, bu günləri sizinlə birlikdə belə bir mahnı yığacaq. Əgər hər hansı bir mahnı siz istəyirsinizsə, şərh bölməsində yaza bilərsiniz və istənilən mahnını yığıb sizə təqdim olunacaq. Gəlin isə mahnımıza keçək. Baxaq. Bir də onu deyim ki, Azərbaycan mahnısı da ola bilər bu, istər xarici mahnılar da ola bilər bu. Hər hansı bir əsər ola bilər. Gəlin, baxaq, deməli. Bu günləri biz, baxın, çox sadə qurtarıq. Dur, minor. Çox sadə üsulu, yəni sadə edici və siz hamısını göstərəcəm axırda. Baxın, bax deməli necə oldu. Baxın, do. Harada samanlısı bizim yığacaqsınlə. Baxın, baxın, do. Do, mi, mol, sol, do, mi, mol, sol. Və yaxud da thank you.
Thank you.
buna çok qarışıq götürmürəm ki, çünki baxın, qarışıq götürəndə yəni həm baxın, görürsünüz çox olur, həm də qarma qarışıq olur. Baxın, do mi mo sonra sizə lazım olacaq fa sonra bir şey yoktu. Do mi mo sol, si do mi mo sol, si mo mi mo sol. Sonra lazım olacak fa do la do fa la mo si mo re fa. Siz böyle götürürler. Si mo re mo fa la mo sol re la mo re fa la mo si mo re götürürlersiniz. Si mo götürürlersiniz. Sonra da gene fa do fa. Size lazım olacak. Deməli. Ortasına bir də baxaq.
Hansı bir mahnı istəyirsinizsə fortepianoda, siz o mahnını aşağıda yaza bilərsiniz və biz onu aşağıda sadə yolla, məhz suluq vasitəsilə, sadə akordlarla necə yığmaq lazımdır onu sizə fortepianoda göstərəcək. Bir də qeyd edeyim ki, kanalıma abunə olmağı unutmayın. Videoların tez-tez gəlməsini, ardarda gəlməsini istəyirsinizsə, kanalımıza abunə olun. Gələn dərslərimizdə sizinlə görüşərik. Çox sağ olun izlədiyinizə görə.